Kəlbəcərdə ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan RTV verilən məlumata görə, sentyabrın 12-si gecə saatlarında Kəlbəcər rayon polis şöbəsinə rayonun Qamışlı kəndi ərazisində yol nəqliyyat hadisəsi olması barədə məlumat daxil olub. Polis əməkdaşları həmin əraziyə gələrək müvafiq tədbirlər həyata keçiriblər. İlkin araşdırmalar zamanı məlum olub ki, Daşkəsən rayon sakini 1989-cu il təvəllüdlü Qasımov Volvo markalı yük avtomobili ilə hərəkətdə olarkən idarəetməni itirərək dərəyə aşıb. Hadisə nəticəsində sürücü aldığı xəsarətlərdən hadisə yerindəcə ölüb. Sərnişin Daşkəsən rayon sakini 1992-ci il təvəllüdlü Qasımov ağır bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.